bir uşağın baxdığı cizgi filmə, baxdığı televiziya proqramına uşağın psixoloji vəziyyətini çox gözəl bilə bilirik. Məsələn, uşağın 6 yaşı var, baxır hər hansı bir polis filminə və ya hər hansı bir oğru, qaçqov, belə deyə, vuruş, şiddət olan bir cizgi filmə baxır. Təbii ki, bu ya da kinoya baxır. Yəni, bu əslində uşaq üçün norma deyil və əsasən bu tip kinolar uşaqlarda 7 yaşdan sonra maraq yaranmağa başlayır və bu dövrdə elə də cizgi filmlərə baxırlar. Əslində, 7 yaşdan sonra bu norma sarılır. Yəni, uşaq, məsələn, çox məşhur cizgi filmlərdən biridir. Məsələn, Kayudu, Pepe'di, Keloğlandı. Bu, 6 yaşa qədər olan bir cizgi filmlərdir. Bu, mən çox sevirəm bu Kayudu cizgi filmini. Özünün yaddaş, belə deyilir, bir cizgi film 4 dəqiqədən artıq olmur. Hətta orada Kayunun yaşlarına uyğun olaraq o cizgi film var. Kayu 6 yaşında olarkən, Kayu 4 yaşında olarkən və 6 yaşında olanda artıq 5-6 dəqiqə artıq çəkir. Biraz da böyük olur, orada daha çox məktəbə gedir Kayu. Əslində, bu bir növ valideynlərə, başa düşməyə valideynlər üçün bir çıxış yoldur. Niyə görə? Əgər 7 yaşında uşaq oturub Kayuya baxırsa, Pepeyə baxırsa, bu normal deyil. Demək, uşaq inkişafından geridir. Yəni, uşağın emosional yaşı 7 yaşında yox da 4-5 yaşında təxminə olur. Və bu zaman valideyn buna mütləq bu sos işarəsidir. Artıq uşaq göstərir ki, məndə bir problem var. Və valideyn mütləqi şəkildə üzərinə düşməlidir.